Kiyevin dəmir yolu vağzalına raket zərbəsi endirilib. Bu barədə Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Qirashenko məlumat verib. Bildirilib ki, raket Rusiya ordusunun hədəfindəki dəmir yolu vağzalının canıb çıxışına düşüb. Partlayış nəticəsində Kiyevi istiliklə təchiz edən boru da sıradan çıxıb. Qeyd edək ki, Kiyev dəmir yolu vağzalı Ukrayna Müdafiə Nazirliyinə yaxın ərazidə yerləşir.